Herkese salam, kanalıma xoş gəlmisiniz. Bugün İnnovativ Təhsil Mərkəzi tərəfindən təşkil edilmiş 6-cı buraxılış sınaq imtahanının riyaziyyat suallarını izah edirəm. 61-ci sual. Bizə deyir ki, fx kosinus 6x bölünsün sinus 4x olarsa, deməli f pi böl 20-ni hesablayın, düzdür? Buradan bir dənə qələm götürüm. Deməli, x-in yerinə pi bölünsün 20 qoymaq lazımdır. Kosinus 6 vurulsun pi böl 20. Pi böl 20 bölünsün sinus 4 vurulsun pi böl 20 bərabərdir. Kosinus deməli burada 2 ixtisar getsə onda 3 pi. Pi'ni gəlin dərəcə ilə əvəz eləyək. Pi nədir bizdə? 180 dərəcə. İndi 180 böl 10, 18 vur 3, 54 dərəcədir. 54 dərəcə bölünsün. Yenə pi'nin yerinə 180 qoymaq olar. 4 və 20 ixtisar gedir məxrəcdə 5. 180 də 5'ə böləndə 36 dərəcə. Sinus 36 dərəcə. İndi mən bunu necə yazacağım? Yuxarıdan yazıram. Kosinus 54 dərəcəni yazıram. 90 çıx 36 dərəcə kimi. 90 dərəcə çıx 36 dərəcə. Bölünsün sinusu olduğu kimi yazıram. İndi mən bilirəm ki 90 dərəcədə ad dəyişməlidir. Yəni kosinus yox, cavabımı sinusla ifadə edirəm. Sinus 36 dərəcə yazmalıyam. 36 dərəcə. Sadəcə işarəyə baxıram. Kosinus necə idi? Kosinus 54 dərəcə. Kosinus 54'ün işarəsi müsbətdir. Mən burada sinus 36 yazmışam. Bu da müsbətdir. Ona görə işarə dəyişmədi. Olduğu kimi qaldı. Bölünsün məxrəcdə olduğu kimidir. Sinus 36 dərəcə. Bunlar da ixtisar gedir. Cavabımız 1 olur. Yəni C variantı. 62-ci sual. Təlimçilər sistemindən modulda x üstəgəl y cəmini tapın. Deməli, bizə verilib fərq, bir də hasil verilib. Mənə cəmin modulu lazımdır. Biz x üstəgəl y-in kvadratı bərabərdir. X çıx y kvadratı üstəgəl 4xy. Bu düstur bilirik. Düzdür, köməkçi müxtəsər Ruma düsturudur. İndi gətirirəm, qoyuram yerinə. Fərqi veribdir mənə. 2 kök altında 5. 2 kök altında 5'in kvadratı. Üstəgəl 4 vurulsun. Xy hasilimdə 4'dür. Bu da bizdə bərabərdir. X və y-in cəminin kvadratı. İndi uşaqlar, x üstəgəl y-in mötərizədə kvadratı elə modulda x üstəgəl y-in kvadratına bərabərdir. Çünki yekun cavabda hər ikisi də müsbətdir. Düzdür? Ona görə mən x üstəgəl y kvadratının yerinə modulda x üstəgəl y-in kvadratı yaza bilərəm. Bu da bizdə bərabər olacaq. Deməli, 4 vur 5, yəni 20. Üstəgəl 16. Bu da 36'dır. X üstəgəl y-in modulunun kvadratı 36'dırsa, 36 da 6'nın kvadratıdır. Deməli, modulumuz 6'dır. Yəni Y variantı. 63-cü suala baxırıq. Çox həllisini vuruqlara ayırın deyir. Deməli, gəlin belə yazaq. 4x kvadratı çıxılsın mötərizədə y kvadratı çıx 6y üstəgəl 9. Niyə görə işarələr dəyişdi? Mən buradakı mənfini mötərizənin kənarında yazdım. Ona görə də mötərizədən sonra yazdığım hədlərimin hər birinin işarəsi əksinə dəyişdi. İndi 4x kvadratını mən 2x-in mötərizədə kvadratı kimi yazıram. Çıxılsın. Bax, bizdə bu ifadə müxtəsər Ruma düsturundan bilirəm ki, y çıx 3'ün kvadratıdır. Necə tapdığımızı da burada y-in əmsalı nədir? 6. 6'nı 2'ye bölürsünüz 3. Deməli, ikinci həddiniz 3'dür. Bu şəkildə tapılır. Bu da bərabərdir. Baxıram ki, kvadratlar fərqidir məndə. Düzdür? Yəni, a kvadratı çıx b kvadratı nəyə bərabərdir? Bir dəfə fərq, bir dəfə də cəmin hasili olur. İndi burada da fərqin yerinə yazıram nə? 2x çıxılsın, y çıx 3. Mötərizəni bağlayıram. Bir dəfə də cəmini yazıram. 2x üstəgəl y çıx 3. Deməli, bu da bərabər olacaq. 2x çıx y üstəgəl 3 vurulsun. 2x üstəgəl y çıx 3. Hansı variant olacaq? Deməli, çıx y üstəgəl 3 üstəgəl y çıx 3. Yəni B variantı.
64-cü sual. Bərabər yanlı üçbucaqda AB AC bərabərdir BC 16-dır. Deməli, bizdə üçbucağımız bu şəkildədir. ABC üçbucağının sahəsi 48 olarsa perimetrini tapın deyir. Birinci, biz burada hündürü çəkə bilərik. Bərabər yanlı üçbucağın deməli təpə nöqtəsindən oturacağa çəkilən hündürlük həm də onun medianıdır. Yəni oturacağı yarı bölür. Oturacaq 16-dırsa 8 kimi bölünür. İndi mən burada bizə deyir ki, sahə 48. 48 bərabərdir. 2'də 1 vurulsun tərəf tərəfə çəkilən hündürlük, düzdür? Tərəf neçədir? 16. 16 vurulsun. Buna da bir h desəm, h hündürlüyü. Vurulsun h. Buradan 16'ya hər tərəfi bölsəm 3, h da bərabərdir 6'ya. Deməli hündürlüyü 6'dır. Onda mən yan tərəf AC-ni tapa bilərəm də. AC-nin kvadratı bərabərdir 6'nın kvadratı üstəgəl 8'in kvadratı Pifagor teoreminə görə. Bu da 100'dür. Deməli AC yan tərəfimiz 10'uymuş. Bərabər yanlı olduğu üçün AB də 10'dur. Perimetrdə 10 üstəgəl 10 üstəgəl 16. Yəni cavabımız olur 36. A variantı. 65-ci suala baxırıq. Deməli 4 üstü x üstəgəl 1 yazılıb. Yazıram ki 2 üstü 2 yəni 4. Qüvvətə yüksəldirəm x üstəgəl 1-ci dərəcəyə. Bərabərdir. 2'də 1'i yazıram 2 üstü mənfi 1 kimi. Qüvvətə yüksəldirəm 2 çıxılsın x. İndi qüvvətə yüksəldən zaman qüvvətlər bir-birinə vurulur. 2 vurulsun x üstəgəl 1, 2x üstəgəl 2 bərabərdir. Mənfi 1'i 2 çıx x-a vuranda mənfi 2 üstəgəl x olur. Deməli burada qüvvətlər bir-birinə bərabər olmalıdır ki, tənliyi həll edə bilim. Mənfi 2 üstəgəl x bərabər olmalıdır 2x üstəgəl 2'yə. Buradan 2'ni digər tərəfə keçirsəm, mənfi 4 bərabərdir x-a. Cavabımız olur D variantı. 66-cı sual. İfadəsində vurğu kök altından çıxardın. Həm x mənfidir, 0-dan kiçikdir, həm də y 0-dan kiçikdir, yəni mənfidir. Deməli, kök altında 108'i yazıram, 36 vur 3 kimi. X üstü 5'i, x üstü 4 vurulsun x kimi yazıram. Y üstü 3'ü də y'in kvadratı vur y kimi yazıram. Kök altının dərəcəsi 2 olduğu üçün, deməli, belə yazaq. 36'da nə çıxacaq? 6. Sonra x üstü 4'dən nə çıxacaq? X'in kvadratı. Daha sonra burada y kvadratı var, düzdür? Y kvadratından normalda nə çıxır? Y. Amma baxıram ki, mənim y'in işarəsi nədir? Mənfi. Kök altında cüt dərəcədən mənfi çıxa bilməz. Ona görə modulda y çıxmalıdır. Kök altının daxilində nə qaldı bizdə? 3 qaldı. 3. Daha sonra x qaldı, bir də y qaldı. X, y. Birinci baxıram görüm kök altının daxilində mənfi nəsə qalmadı. 3 onsuz da əmsaldır. X da mənfidir, y də mənfidir. Mənfini də mənfiyə vuranda yekunda müsbət olur. Demək, kök altının daxilini düz tapmışam. İndi baxıram mən burada modul y-ə. Y-in işarəsi mənfidir. Modulun daxili mənfidirsə, onda modulu açan zaman y yox, y-in əksi, yəni mənfi y çıxacaq. Mənfi y vurulsun, deməli 6x kvadratı. Kök altıda olduğu kimi qaldı. Cavabımız görə indi hansıdır? Mənfi 6 x kvadrat y vurulsun 3x y variantı. 67-ci suala baxırıq. Baxıram ki, loqaritmadır və loqaritmanın əsası bizə irrasional verilib, düzdür? Kök altında 2 üstəgəl 1. Bir də burada 3 çıx 2 kökdə 2 verilib. 3 çıx 2 kökdə 2. Biz bu ifadəni kök altında 2 çıx 1'in kvadrat kimi yaza bilərik. Çünki müxtəsərlə açsam 2 üstəgəl 1 çıx 2 kökdə 2. 3 çıxılsın 2 kökdə 2'ni verir. Deməli mən bunu kökdə 2 çıx 1'in kvadrat kimi yazacamsa, əsasım yəni kök altında 2 üstəgəl 1'də çalışım ki, kökdə 2 çıx 1 kimi göstərim. Mən də görürəm ki, bunlar bir-birinin qoşmasıdır. Onda 1 bölünsün, bu niyə belə olur? 1 bölünsün, kökdə 2 çıx 1 kimi yazacağım. Deməli, 1 bölünsün,
köçdə 2 çıx 1 kimi yazıram. Bir-birinin qoşması olanda deməli cəmi mən kəsr kimi yazanda məxrəcə onun qoşmasını yazıram. İndi belə olacaq. Loqaritma köçdə 2 üstəgəl 1-in yerinə bu ifadədə bizə nəyə bərabərdir? Kökdə 2 çıx 1 üstü qüvvət olacaq -1. Yazaq burada. Köçdə 2 çıx 1 üstü -1. Deməli 3 çıx 2 köçdə 2-də necə yazdım? Köçdə 2 çıx 1-in kvadrat kimi yazdım. Buradan əsasım gedir. Yəni kök 2 çıx 1 gedir. Cavab olur 2 bölünsün -1, yəni -2. Deməli, bu hissəni tapdım ki, -2-dir. -2 üstə gəlinsin. İndi loqaritma 2 əsasdan kök altında 32 yazılıb burada. Mən bunu yazıram kök altında 2 üstü 5. Bu da kök altında, indi kök altı nə idi? 2-ni indi mən qüvvətinə kəsr kimi yazsam. Qüvvət burada nədir? 5. 5-i yazıram sürətə, kök altının dərəcəsi 2-dir. Onu da yazıram məxrəcə. Deməli, 2 üstü 5 bölünsün 2. Əsas burada. Deməli 2-dir. Gedir. Cavabımız olur 5 bölünsün 2. Yəni 2 onda 5. 2 onda 5. -2 üstə gəlinsin 2 onda 5. Bu da bizdə olur 0 onda 5. Yəni A variantı. 68-ci sual. Düz xətləri perpendikulyar olarsa, əgər düz xətlər perpendikulyardırsa, K-larının hasili -1 olmalıdır. İndi bizim burada K'larımızın biri P çıxılsın 1'dir. P çıx 1. Digəri isə 2P üstə gəl 3'dür. 2P üstə gəl 3. Bərabər olmalıdır -1'e. İndi mən bunu deməli vurub açıram. 2P'nin kvadratı çıx 2P çıx 3 üstə gəl 3P. Üstə gəlsin 1 bərabərdir 0'a. Buradan 2P'nin kvadratı üstə gəl P çıxılsın 2 bərabərdir 0. Bizə deyir P'nin ala biləcəyi qiymətlərin cəmi. Mən bunu çevrilmiş kvadrat tənlik halına salmaq üçün hər tərəfi bölməliyəm 2'yə. P böl 2 -2 bölünsün 2. İndi burada necə oldu? P kvadratı üstə gəl 2'də 1 P çıx 1 bərabər 0. P1 və P2'nin cəmi V-tə əsasən B'nin deməli əksi olmalıdır. Yəni -B. Burada B nədir? Müsbət 2'də 1. Əksi nə olacaq? -2'də 1. Deməli köklər cəmimiz -0.5 C variantı. 69-cu suala baxırıq. Tənliyi həll etməliyik. Deməli sinus 3pi böl 2 çıxılsın 2x bərabər olmalıdır 2'də 1'ə. İndi baxıram ki burada 3pi böl 2 yazıb. Mən də bilirəm ki 3pi böl 2 270 dərəcə düzdür. 180 böl 2 90 3'ə də vuranda 270 dərəcədir. Mən də bilirəm ki 90 və 270 dərəcədə hər zaman ad dəyişir. Yəni sinusu mən necə yazacağam? Kosinus 2x kimi. Deməli kosinus 2x kimi yazıram. İndi burada mən işarəyə baxmalıyam. Burada mən göstərsəm 270 3-cü rübdədir. 270'dən, yəni 270 dərəcədən 3pi böl 2'dən çıxıram 2x düzdür. O zaman saat əqrəbi istiqamətində düşür hansı rübə? 3-cü rübə. 3-cü rübdə sinusun işarəsi mənfidir. Y oxuna baxıram. Mənfidir. Y oxum, bu da x oxum. Mən kosinus 2x yazdımsa, məcburam ki, qarşısına mənfi yazdım ki, sinusun işarəsi dəyişməmiş olsun. Kosinus 2x, yəni mənfi, bərabər olmalıdır 2'də 1'ə. Deməli, kosinus 2x bərabərdir -2'də 1'ə. Kosinusun deməli tənliyini həll edən zaman 2x bərabərdir. Müsbət mənfi nə olurdu? A kosinus düzdür. Kosinus -2'də 1'i nə zaman alacaq? Normalda 2'də 1'i bizdə alır, deməli 60 dərəcədə düzdür. Yəni pi bölünsün 3'də. Amma qarşısında mənfi olduğu üçün mən pi'dən çıxıram. Pi çıxılsın pi böl 3. Daha sonra üstə gəlinsin kosinusun dövrü nə idi bizdə? 2πk. İndi 2x bərabərdir. Müsbət mənfi 3'də deməli 2pi üstə gəlsin 2πk. X da bərabərdir. Müsbət mənfi hər tərəfi 2'yə bölürəm. Pi bölünsün 3 üstə gəl πk. Hansı variantdır? D variantı.
70-ci sual. ABCD düzbucaqlı trapeziyasında BD AB-yə perpendikulyar, AB 10. Burada məncə yox, böyük ehtimal ki elədir. BC 12-yə bərabərdir yazılıb. Bu yanlışdır. Yəni mən bu suala əvvəlcədən baxan zaman testdə yanlışlıq olduğunun fərqinə vardım. Burada BC 12 ola bilməz. Burada 12 olan BD olmalı. Yəni bu çap səhvidir böyük ehtimal. BD 12-dir. BD 12 olmalıdır. Deyək ki, AC 13-dür. AF tənböləndir. Bizdə nə DF-in tapılmasını istəyir. Birinci baxıram tənbölənin xassəsinə. Deyək ki, bura X bucağıdır, burada X bucağıdır. Əla. Biz bilirik ki, trapeziyanın oturacaqları bir-birinə paraleldir. X-in daxil çarpazı hara gəlib düşür? AFC bucağına. Burada X-dir. Daxil çarpazdan. Paralel düz xəttlər 3-cü bir deməli AF kəsəni ilə kəsilibdir. Bu zaman X-in daxil çarpazı AFC bucağıdır. Baxıram ki, X 2 dənə bərabər bucaq yarandı AFC bucağında. O zaman bərabər bucaqların qarşıları, qarşısındakı tərəflər bir-birinə bərabər olmalıdır. X-in qarşısı 13 cm-dirsə, A bucağı da X olduğu üçün A-nın qarşısı, yəni FC də 13-ə bərabər olmalı. Çünki bərabər yalnız bucaqdır. Baxın, X bərabər bucaqlar var. Daha sonra davam edirəm. Mən burada A təpəsindən bir hündürlük çəkirəm. Mənim hündürlüyümün uzunluğu məlumdur. Neçədir? 12. Düzdür. İndi hündürlük çəkdikdən sonra mən, baxın, bura olsun bir dənə tutaq ki, R, düzdür. R-dən C-yə qədər olan məsafəni tapmalıyam. Bu zamanda Pifagor tətbiq edəcəm. Şəkli buradan da çəkə bilərəm. Deməli, bir saniyə, belə olsa. Deməli, mən bura bir R demişəm. Burada C-dir, burada A-dır. Hipotenuz 13-dür. Hündürlüyüm də 12-dir verilib. RC-ni tapmaq üçün nə edirəm? RC-nin kvadratı üstə gəl 12-nin kvadratı 169-dur. Buradan da RC-ni tapacağım 5 olacaq. Bura 5'dir. İndi fikir verin. FC 13'dür. RC 5'dirsə FR 13 çıxılsın 5, yəni 8'dir. Deməli, FR-im 8'dir. İndi mən DF-i tapmaq üçün A-dan B-yə qədər ümumi nədir? 10, düzdür. F-dən R-ə 8'dirsə DF də 10 çıxılsın 8'dir. Yəni 2, A variantı. 71-ci suala baxırıq. B-nin həndəsə silsiləsində deməli, belə olarsa hasil tapın deyir. Gəlin hər birini B1 ilə ifadə edək. Bizə yazıb B7 vurulsun B10. B1 vurulsun 206. Bu bizdə deməli B7-nin açılışı oldu. Daha sonra vurulsun B10 yazmalıyam. B10'u da yine B1 ile ifade etsem B1 vurulsun 2 üstü 9 olacak. 2 üstü 9. Beraberdir. Deməli B13 yani B1 vurulsun 2 üstü 12. Vurulsun kök altında 2. Buradan B1'ler getdi. B1 vurulsun 2 üstü 15 beraberdir 2 üstü 12 vur kök altında 2. 2 üstü 12'yi her tərəf ixtisar aparsam burada qüvvətli 3 qaldı. Yəni B1 vur 2 üstü 3 beraberdir kök altında 2'ye. B1 vurulsun 2 üstü 3 bizdə nəyi verir? B4. Yəni B4 kök altında 2'dir. İndi gəlin buradan yazılıb ki B3 vur, B4 vur, B5. Mən bilirəm ki B4'ün kvadratı B3 vurulsun B5'i verir. 3 ilə 5'in cəmi 8'dir də 4'ün ikimizli. Biz bu qanuna uyğunluğu bilirik. İndi B3 vur B5 B üstü B4'ün kvadratını verir. Vurulsun B4. Bu da verir B4'ün deməli kubunu. B4 bilirəm ki kök altında 2'dir. Kök altında 2'nin kubunu tapmalıyam. Bu da bizdə bərabər olacaq. Hansı varianta? 2 kök altında 2'ye. Yəni kök altında deməli 8'dir. Bu da 2 kökdə 2'dir. Yəni C variantı. 72-ci suala baxırıq. Qarşılıqlı sadə olan
A üstəgəl 7 və B ədədlərinin əköbü 540-dır. Qarşılıqlı sadə ədədlərin əköbü onların hasilidir. Yəni A üstəgəl 7 vurulsun B bərabərdir 540-a. Eyni qaydada bizə deyir ki, AB üstəgəl 10B 630'dur. Mən buradan B-ni ortaq vuruq kimi çıxartsam, nə olacaq bizdə mötərizənin daxilində? A üstəgəl deməli 10 bərabərdir 630'a. Yazıram buradan. A üstəgəl 10 vurulsun B bərabərdir 630'a. Mən bu iki dənə tənliyi elə alt-alta bölsəm, nə alınır? B-lər ixtisar gedər, düzdür? A üstəgəl 7 bölünsün A üstəgəl 10 bərabərdir 540 bölünsün 630. Buradan sıfırlar getdi. 9'a da ixtisar aparanda 7'də 6. Çarpaz vursam 6 vurulsun A üstəgəl 10 bərabərdir 7 vurulsun A üstəgəl 7'ye. Buradan 6 A üstəgəl 60 bərabərdir 7 A üstəgəl 49. A da bərabərdir 11'e. Mənə deyir ki, A-nı tap, cavabımız elə C variantı. 73-cü sual. Düsturları ilə verilən paralel köçürmədə hansı nöqtə 5-3 nöqtəsindən keçər? Yəni bizdən istədiyi nöqtə əvvəlki qiymətdir. Yəni köhnə qiymət. Deyiri x şitrix x üstəgəl 3'dür. Deməli, x üstəgəl 3'ümüz bərabərdir bizdə. Yeni qiymət A-dır. Nəyə bərabərdir? 5'ə. X də bərabər imiş 2'yə. İndi eyni qaydada y çıxılsın 2 bərabərdir yeni qiymət, düzdür, y şitrix. Bu da bizdən neçədir? -3. Y də bərabərdir -1'ə. Deməli, əvvəlki nöqtəm 2 -1'dir, yəni A variantı. 74-cü sual. Deyir ki, A və B vektoru üçün skalyar hasilinin ən kiçik qiymətini tapın. Skalyar hasilim 3 vurulsun 4 12'dir. Vurulsun sinus x kosinus x. Üstəgəlinsin 2 vurulsun 1. Mən bunu belə yazıram. 6 vurulsun 2 sinus x kosinus x. Üstəgəl 2. 2 sinus x kosinus x bizə verir sinus 2x'ın düsturunu. Düzdür. Əmsalda 6'dır. Üstəgəlinsin 2. Deməli, mən bu ifadənin ən kiçik qiymətini tapmalıyım. Sinus alfanın ən kiçik qiyməti nədir? -1. Deməli, 6 vurulsun -1 üstəgəl 2. -6 üstəgəl 2. Bu da -4. Cavabımız elə -4 olacaq. Deməli, indi isə növbəti sualımıza baxırıq. Kompleks ədədi üçün deməli, həqiqi və xəyali hissənin cəmini istəyir bizdən. Birinci kompleks ədədin məxrəcini deməli qoşmasına vuraq. Sürət olduğu kimi qalsın. Vurulsun. Məxrəc 1 çıxılsın id. 1 çıx i-ni vururam. 1 üstəgəl i-yə. Eyni qaydada sürəti də 1 üstəgəl i-yə vururam. Məxrəcdə alınır 1'in kvadratı çıx i-nin kvadratı. Sürətdə isə vurub atsam 3 üstəgəl 2 daha sonra üstəgəl 3i üstəgəl 2i-nin kvadratı bərabərdir. Məxrəcdə nə alındı? 1 çıxılsın -1. Sürətdə isə 3 üstəgəl 5'i 2 vurulsun -1'də -2'dir. Bu da oldu. 1 üstəgəl 5'i bölünsün 2. Bunu da belə yaza bilərik. 2'də 1 üstəgəl 5i bölünsün 2. Həqiqi hissəm 2'də 1'dir. 2'də 1. Xəyali hissəm isə 2'də 5'dir. Cəmi də olacaq 3. 77-ci sual. Silindrin OX kəsiyi diaqonalı 6/2 cm olan kvadratdır. Onda kvadratın diaqonalı 6/2'dirsə, diaqonal düsturu nədir? Tərəf vurulsun kök altında 2. Onda kvadratın tərəfi 6'dır. Bizdən silindrin tam səthinin sahəsini istəyir. Mən bu şəkli belə çəkə bilsəm buradan sizə göstərməkdən ötürü. Bu da olsun çevrənin mərkəzi. İndi OX kəsiyi kvadratdır. Kvadratın tərəfi 6'dır. İndi fikir verin, bura evdir, burada evdir. 2r, yəni kvadratın tərəfi 6'dır. 2r 6'dırsa radius neçəymiş?
3. Hündürlük də burada 6, çünki kvadratın bütün tərəfləri eynidir. Deməli, tam səthinin sahəsi S tam bərabərdir. S yan üstə gəlinsin, 2 vurulsun, S oturacaq. Burada deməli, yan səthinin sahəsi 2pi RH-dır. 2pi R vurulsun H. R neçədir? 3. H neçədir? 6. Üstə gəl, 2 vurulsun. Oturacağın sahəsi. Oturacaq dairədir, yəni pi vurulsun. Radiusun kvadratı. 3'ün kvadratı. Bu da bərabərdir. 36 pi üstə gəl 18 pi. Yəni cavabımız 54 pi'dir. Amma pi'nin qiyməti məlum olduğu üçün 54'də vururam 3'ə. Cavabımız olacaq neçə? 162. 78-ci suala baxırıq. Tənliyin köklərinin hasilini tapın. Gəlin biz buradan loqaritma 2 əsasdan x-a bir t deyək. Əvəzləmə edirəm. Deməli, t'nin kvadratı çıxılsın 3t çıxılsın 4. 0. Buradan tənliyin, baxıram ki, çevrilmiş kvadrat tənliyidir. Mən v tətbiq edə bilərəm. Tənliyin köklərinin cəmi 3, hasili isə -4 olmalıdır. Bu da bizdə 4 və -1'dir. Deməli, loqaritma 2 əsasdan x bərabərdir 4'ü həll etsəm, buradan x olacaq 2 üstü 4, yəni 16. Bu birinci həllim. Daha sonra loqaritma 2 əsasdan x bir dəfə də bərabər olsun -1'ə. Buradan da x bərabərdir 2 üstü -1, yəni 2'də 1'ə. Tənliyin köklərinin hasilini tapın. 16'nı vururam 2'də 1'ə. Cavabımız olacaq 8. 79-cu sual. Bizdən burada düzbucaqlının sahəsini istəyir. Bizə deyir ki, deməli, burada 15 dərəcə var, düzdür. Düzbucaqlının bütün bucaqları düzbucaq 90'dır. İndi bura 15'dirsə avtomatik. Mənim A, B, Y bucağım 90-15, yəni 75 dərəcədir. Daha sonra 90 dərəcə, təpə bucağım 90'dır. 90, 75. Avtomatik A bucağım oldu 15 dərəcə. İndi mən 15 və 75 ilə işləyən zaman çətinliyi çəkməmək üçün buradan bir dənə elə bir düz xətt çəkəcəm ki, həmin düz xətt 15 dərəcə yaratsın ki, bərabər yanlı üç bucaq alım. Hər hansı bir parça çəkirəm. Tutaq ki, belə olsun. Adı da olsun, tutaq ki, nə olsun bu səfər? Yenə yazaq elə AR. İndi bura 15'dir. Mən dedim ki, 15 dərəcə ilə ayırmaq istəyirəm. 15 dərəcə. Ümumi Y bucağım 90 olduğu üçün 15 dərəcə 90'a tamamlanması üçün yanındakı bucaq, yəni qonşu bucaqda oldu. Burada 75 dərəcə. Yəni qonşu deyil ha. Sadəcə ayrıldığı yəni bucaqlar deyirəm ki, 75'dir. Qonşu olsaydı 180 verməliydi cəmi. Neysə, yəni 15 və 75 olan iki bucağı ayırdım ki, cəmi 90 versin. İndi baxıram ki, burada 15 dərəcə almışam. 15'in qarşısı AR. Eğer bizdə x olsa, o zaman yine A bucağının qarşısı da x olmalıdır. Çünkü bərabər yanlıdır. İndi baxıram ki, burada həmsinin 75 üç bucağı da var. 75'in qarşısı nədir burada? X. Onda yine 75 dərəcənin qarşısı RB'de x olmalıdır. Şimdi baxıram ki, mənim deməli düzbucaqlımın uzunluğu nə oldu bizdə? 2x düzdür. 2x. Eni də məlumdur ki, 9'dur. Sahəni tapmaq üçün mən x'i tapmalıyam. İndi mən x'i necə tapacam? Baxıram ki, 15 dərəcə. Onda bu bucaq neçə olacaq? Deməli 30'dur. 180'dən də 30 çıxanda 150 dərəcə. 150'nin də qonşu bucağı 30 dərəcədir. Mən burada təpə bucağından bir hündürlük çəkirəm. Hündürlüğümün fikir versəz 30 dərəcənin qarşısındadır hündürlük. 30 dərəcənin qarşısında olan katet hipotenuz. Hipotenuzu da x ilə işarələmişəm. Hipotenuzun yarısı olmalıdır. Yəni həmin bax bu hündürlüyüm x'in yarısıdır. Yəni x böl 2'dir. İndi fikir versəz, bizə burada y'dən f'e bir hündürlük çəkibdilər və uzunluğu da 4'dür. İndi bu bütöv hündürlüyə siz bir düz xətt kimi baxsaz, hündürlüyün uzunluğu 4 və x böl 2'dir. 4 və x böl 2'nin cəmi bu düzbucaqlının nə idi? Enidir. Onda 9'dur. X bölünsün 2
bərabərdir 5'ə, x də bərabərdir 10'a. Düzbucaqlının uzunluğu da 2 vurulsun 10, yəni 20'dir. Sahəsi də 20 vurulsun 9, yəni 180'ə bərabərdir. 80-ci suala baxıram. Deyir ki, AB və BC çevrəyə çəkilmiş toxunanlardır. BY 7'dir, YF 4'dür, DF 2 olarsa BD'ni tapın. Deməli biz burada nə edə bilərik? Fikir versəz. Y nöqtəsindən çevrəyə 2 dənə toxunan çəkilib. Biri YF'dir, biri də YA'dır. YF 4'dürsə, eyni nöqtədən çevrəyə çəkilən toxunanlar bir-birinə bərabər olmalıdır. Onda YA da 4'dür. Eyni qaydada D nöqtəsindən çevrəyə DF toxunanı 2'dirsə, DC toxunanı da 2 olmalıdır. Və həmçinin yenə B nöqtəsindən çevrəyə çəkilmiş toxunanlar AB və BC bir-birinə bərabər olmalıdır. AB 11'dirsə, BC də 11 olmalıdır. İndi BC 11'dir. CD 2'dirsə, 11'i tamamlanması üçün DB'de 9 olmalıdır. Məndən də DB'ni istəyir. Cavabımız 9'dur. Sual. Sinifdə 24 şagird var. Sinifdəki qız şagirdlərin yaşlarının ədədi ortası 15'dir. Oğlanların yaşlarının ədədi ortası 17. Bütün sinifin yaşlarının ədədi ortası isə 16'dır. Demək, gəlin belə yazaq. Sinifdəki qızların sayı olsun x. Onda avtomatik oğlanların sayı, buraya yazaq qız. Bir dəqiqə. Aha. Deməli, bunlar olsun qızlar. Qızlar x olsun. Onda avtomatik oğlanlar, ümumi şagirdlərin sayı 24 olduğu üçün oğlanların sayı 24 çıx x olacaq. Deyir ki, qızların deməli yaşlarının ədədi ortası 15'dir. 15 yaşların ədədi ortasıdırsa, qızların yaşlarının cəmi 15 vurulsun qızların sayı, yəni x-dir. Qızların yaşlarının cəmidir. Oğlanların yaşlarının cəmi isə, yaşların ədədi ortası 17'dirsə, 17 vurulsun oğlanların sayı, yəni 24 çıx x, bizdə oğlanların yaşlarının cəmidir. Bütün sinifin ədədi ortasını tapmaq üçün bütün sinifin yaşlarını cəmləməliyəm. Bu da olacaq 15x üstə gəl, 17 vur 24 çıx 17x. Bütün sinifin yaşlarının cəmidir. Bölünsün bütün sinifin sayı, yəni 24 bərabər olmalıdır. Ədədi ortası da 16'dır. 16'ya bərabər olmalıdır. İndi tənliyi həll etsəm. Mənfi 2x üstə gəlinsin 17 vur 24 bərabərdir 16 vur 24'ə. Buradan mənfi 2x bərabərdir 16 vur 24 çıx 17 vur 24. Buradan da 24'ü mən mötərizənin kənarına çıxartsam 24 vurulsun 16 çıx 17, yəni mənfi 1. Mənfi 2x bərabər mənfi 24. X də bərabərdir 12. Deməli, sinifdəki qızların sayı 12'dir. Elə oğlanların da sayı 12 oldu. Yəni, bir-birinə bərabərdir. Deyir ki, sinifdən biri qız və digər oğlan olmaqla 2 şagirdi neçə üsulla seçmək olar? Üsulların sayını seçmək üçün kombinizondan istifadə edirəm. Kombinizon, qızların sayı 12'dir. 12'dən qızlardan birini seçirəm. 12'dən 1 vurulsun. Digər ikinci şagird də oğlan olmalıdır. Yəni yenə 12'dən 1. Bu da 12 vurulsun 12. Cavabımız 144'dür. Deməli neçə üsulumuz var? 144. 82-ci sual. İki ambarda birlikdə 72 kilogram düyü var. Hər gün birinci ambardan 4 kilogram, ikinci ambardan isə 2 kilogram düyü satılır. 5 gündən sonra ambarlarda qalan düyü miqdarları bərabər olarsa, əvvəlcə birinci ambarda neçə kilogram düyü var idi? Deməli, bu birinci ambar, bu da ikinci ambar. Tutaq ki, mən bilmirəm. Birincidə əvvəlcə x kilogram düyü var idi. Cəmi 72 kilogram olması üçün mən məcburam ki, ikinciyə 72 çıx x yazım. Deməli, əvvəlcə birincidə x qədər, ikincidə 72 çıx x qədər düyü var idi. Deyir ki, 5 gün sonra miqdarlar bərabərləşdi. Yəni, x çıxılsın
5 gün sonra, yəni satılanlardan sonra deyir ki, birinci ambar hər gün 4 kilogram satır. Onda 5 gündə 5 vurulsun 4 qədər. 5 vur 4 kilogram düyü satılıbdır. Satıldıktan sonra bərabər olur. İkinci ambarda 72 çıx x qədəri var idi. Çıxıram yenə. Hər gün 2 kilogram satır. 5 günə də 10 kilogram olacaq. Yəni 2 vurulsun 5 kimi yazıram. Satılandan sonra bir-birinə bərabər olur dediyi üçün mən də iki ifadəni bir-birinə bərabər elədim. İndi isə tənliyi həll edəcəm. Deməli, mənfi x keçsin digər tərəfə. 2x bərabərdir 72 çıx 10 üstə gəl 20, yəni 82. Buradan da x bərabərdir 41. Bizdə 41 birinci ambarda olan düydür. Bizdən də elə birinci ambar istəyir. Cavabımız elə 41'dir. Səksəncüncü sual. Deyir ki, parabolaların təpə nöqtəsindən koordinat başlanğıcına qədər məsafə 5 olarsa, bu parabolaların təpə nöqtələri arasındakı məsafəni tapın. Parabolanın təpə nöqtəsi n bərabər mənfi b böl 2a ilə hesablanır. Mənfi, bizim burada b-nin yerində nədir yanıb? B nədir? X-in əmsalı. X-in əmsalı mənfi 8'dir. Bölünsün 2 vur. A da x kvadratının əmsalıdır, o da 1'dir. Bu da olur 8 böl 2, yəni 4. Deməli, təpə nöqtənin x-i 4'dür. Deyir ki, təpə nöqtəmiz 4, n nöqtəsidir, düzdür. Bizə deyir ki, təpə nöqtə ilə koordinat başlanğıcı 0-0 arasındakı məsafə 5'dir. Onda deməli 4 çıxılsın 4 çıxılsın 0'ın kvadratı üstə gəl n çıxılsın 0'ın kvadratı 5'in kvadratına bərabər olmalıdır. Buradan da alınır ki n kvadratı 9'dur. N kvadratı 9'dur. Deməli mən burada n'ini bir dəfə müsbət 3'ə, bir dəfə də mənfi 3'ə bərabər eləməliyəm. Deməli, təpə nöqtələr arasındakı məsafəni istəyir. Təpə nöqtələrimiz 4n nöqtəsidir, yəni 4, 3. Digəri isə 4, mənfi 3 nöqtəsidir. İki nöqtə arasındakı məsafəni tapan zamanda 4 çıxılsın 4'ün kvadratı, üstə gəl 3 çıxılsın mənfi 3'ün deməli kvadratı kök altında olacaq. Bu da olacaq bizdə kök altında 36. 36'dan da 6'a çıxır. Deməli, məsafəmiz 6'ya bərabərdir. 84-cü suala baxıram. Deyir ki, düz xəttlər qarşılıqlı perpendikulyardır. Onda k-larının hasili, yəni k1 vurulsun k2 mənfi 1 olmalıdır. Mənfi 1. İndi fikir versəz burada, məsələn, AO düz xəttinə. AO düz xətti koordinat başlanğıcından keçir. Deməli, AO-nun tənliyini mən yazsam, gəlin belə yazaq da AO üçün tənlik. Y bərabər KX olacaq. Yəni burada B yoxdur. Əgər B olsaydı 0-0'dan keçə bilməzdi. 0-0'dan keçirsə B isə 0'a bərabərdir. Düz xəttin tənliyi deməli Y bərabər K vurulsun X kimidir. İndi biz bunlardan birinə K yazdıqsa, onda mən AB üçün tənlik qursam, AB üçün qursam Y bərabər mənfi 1 böl K olmalıdır ki, hasili mənfi 1 versin. X üstə gəl B şəklindədir. AB üçün olan tənlik. İndi bizə deyir ki, hər ikisi hansı nöqtədə kəsişir? Mənfi 4. Deməli, mənfi 4. 2 kök altında 6. Deməli, hər iki tənlikdə mən bu nöqtəni yerinə qoysam ödəniləcək. AO'da gətirib yerinə qoyub K'nı tapa bilərəm. 2 kök altında 6, K vurulsun mənfi 4. Onda buradan K'nı tapsam, 2 kökdə 6 böl mənfi 4. Yəni, kök altında 6, mənfi kökdə 6 böl 2'dir. K'nın qiymətini tapdım. İndi gətirib yerinə qoysam AB üçün, deməli, AB üçün olan tənlik Y bərabər 1 bölünsün K bunun tərsi olacaq. Yəni,
2 bölünsün kök altında 6 ve karşısında mənfi olduğu üçün mənfi ilə mənfi toqquşan zaman müsbət olacaq. Ona görə işarəni yazmıram. X üstə gəl B. İndi B'ni tapmalıyım. B'ni tapmaq üçün yenə mənfi 4 2 kök altında 6-nı gətirirəm, qoyuram tənlicdə yerinə. 2 kökdə 6 bərabərdir. Mənfi 4 vurulsun 2 böl kök altında 6. Üstə gəl B. Burada məxrəci mən irrasionallıqdan azad etmək üçün kök altında 6'ya vururam. Bu zaman bizdə alınacaq nə? 2 kökdə 6 mənfi 8 kökdə 6 bölünsün 6 üstə gəl B. Buradan ixtisar getsə məxrəc 3 sürət 4. B də bərabərdir. 2 kökdə 6 üstə gəl 4 kökdə 6 böl 3. Yəni 3'də 10 kökdə 6. B'ni də tapdım. İndi mənə lazımdır. Aha, çevrənin tənliyini istəyir bizdən. Üçbucağın xaricini çəkilmiş çevrəni istəyir. İndi davam eləsəm, mənə deyir ki, lap əvvəldən düz xəttlər qarşılıqlı perpendikulyardır. Yəni 90 dərəcə əmələ gətirir. Deməli bu ABO üçbucağın düzbucaqlı üçbucaqdır. Və bu düzbucaqlı üçbucağın xaricinə bir çevrə çəksəm, düzbucaqlı üçbucağın xaricinə çevrə çəkən zaman həmin çevrənin mərkəzi hər zaman hara düşürdü? Hipotenuzun orta nöqtəsinə. Burada hipotenuzun uzunluğu məlumdur. B'nin apsisi nədir? Mənfi 10. Bura mənfi 10'dur. Mənfi 10'un orta nöqtəsini yarıya bölsəm, bura olsun tutaq ki, bir mərkəzi nöqtəm O ştrix olsun. Deməli, çevrənin mərkəzi O ştrix mənfi 5 0 nöqtəsidir. Və üçbucağın xaricini çəkilən çevrənin radiusu düzbucaqlı üçbucaqdan söhbət gedir. Hər zaman hipotenuzun yarısıdır. Hipotenuzun uzunluğu, yəni OB'nin uzunluğu 10'dur. 10 bölünsün 2'də 5'dir. Niyə görə 10'dur? Mənfi nəzərə alınmır da mənfi 10'un modulunu götürürəm. İndi tənliyi yazsam x çıxılsın mənfi 5'in kvadratı üstə gəl y çıxılsın 0'ın kvadratı bərabərdir 25. Yəni x üstə gəl 5'in kvadratı üstə gəl y kvadratı 25'e bərabər olmalıdır. 85-ci suala baxırıq. Deyir ki, A və B paralel düz xəttlərinin üzərində uyğun olaraq 4-5 nöqtə qeyd edilib. Bu nöqtələrdən istifadə etməklə bütün üçbucaqlar yazılır. Seçilmiş bir üçbucağın yalnız bir təpəsindən, deməli, A düz xətti üzərində olması hadisəsinin ehtimalı tapın. Bir təpəsinin, deməli, üçbucaq qurmaq üçün mənə 3 dənə nöqtə lazımdır və üçü də eyni bir düz xətt üzərində olmamalıdır. Bizə deyir ki, yalnız bir təpəsi A düz xətti üzərində olsun. Yalnız biri A'nın üzərindədirsə, A'nın üstündə 4 nöqtə var. Kombinizon 4'dən 1 vurulsun. Aşağıda B düz xətti üzərində də 5 nöqtə var. Kombinizon 5'dən 2. Bu olacaq bizdə sürətdə, yəni əlverişli hallar. Məxrəcdə isə, deməli, həm bu halı götürürəm. Kombinizon 4'dən 1 vurulsun. Kombinizon 5'dən 2, yəni A nöqtəsindən, yəni A düz xətti üzərindən bir nöqtə götürdüm. Və yaxud da, yəni bütün hallar lazımdır. Kombinizon 4'dən 2, yəni A düz xətti üzərindən 2 nöqtə götürürəm. B düz xətti üzərində 5 nöqtədən birini seçirəm. Məxrəcdə yazdığım bütün hallardır, mümkün hallar. Sürətdə isə məndən soruşulan əlverişli hallar. İndi hesablayıram. Sürətdə oldu 4 vurulsun. Kombinizon 5'dən 2 olacaq bizdə 10. 20 bölünsün 2, yəni 10. Bölünsün. Aşağıda yenə 40 üstə gəl. Kombinizon 4'dən 2 bizdə olacaq 6 vurulsun. Bu da oldu 5. 40 bölünsün 70, yəni 7'də 4. Ehtimalım da 7'də 4'dür. Bu günlük bu qədər uşaqlar. İzlədiyiniz üçün təşəkkür edirəm. Bu tür videoların davamını gəlməni istəyirsinizsə kanala abunə olmağı və videonu bəyənməyi və şərh yazmağı unutmayın. Növbəti videolarda görüşənədək hələlik.